Əfqanistan İslam Respublikası Mərkəzi Asiyada dənizə çıxışı olmayan qədim tarixə malik bir ölkədir. Şərq və cənubda Pakistan, qərbdə İran, şimalda Türkmənistan, Özbəkistan və Tacikistan, şərqdə isə kiçik bir sərhədi olan Çin ilə əhatə olunmuşdur. Ticarətin mərkəzi nöqtələrindən biri olan Əfqanistan tarix boyu İranlılar, Yunanlar, Ərəblər, Monqollar, İngilislər və Sovetlər kimi müxtəlif millətlər tərəfindən işğal edilmişdir. Bölgə bizim eradan əvvəl 4-cü əsrdə böyük Makedoniyalı İskəndər tərəfindən Kiyan dövlətinin süqutu ilə 460-cı ildə Ağsuvar xan tərəfindən Ağun dövlətinin təməllərinin atılması ilə 698-700-cü illərdə Muaviyə öndərliyində ərəblərin Sasaniləri məğlub etməsi ilə 1222-ci il tarixində Çingiz xan tərəfindən, 14-cü əsrdə Teymur tərəfindən, 17-ci əsrdə Səfəvi şahı 1-ci Abbas tərəfindən işğal edilmişdir. Ən sonunda Böyük Moğol İmperatoru Əməlullah xan tərəfindən 8 avqust 1919-cu ildə İngiltərə ilə müharibədə qalib gələrək müstəqillik qazanılmışdır. 1979-cu ildə Əfqanistanda Marksist hökumət daxilində ziddiyyətlər gücləndi. İki tərəfdə də güclü Marksist lider var idi. Hafizullah Emin və Nur Məhəmməd Terakki. Sovet İttifaqının köməyi ilə ilk Hafizullah Emin başa gəldi və Nur Məhəmməd məğlub olaraq edam edildi. Bunlara baxmayaraq, Əfqanistandakı özbaşınalıqların qarşısını almaq üçün Bəbrak Kemal Sovet İttifaqı Leonid Brejnev tərəfindən prezidentliyə gətirildi. Nəticə olaraq Sovet İttifaqı 1979-1989 arası Əfqanistanı işğal etdi. Əlbəttə bu əbədi olmadı. Sovet-Çin rəqabətinin olması Sovetə qarşı ABŞ və Çini ayrı-ayrılıqda birləşdirdi. Beləliklə, Sovetlərin zəifləyən iqtisadiyyatı və bərabərində demokratikləşmə Sovet-Əfqan müharibəsinin çıxması ilə ABŞ və Çin xeyrinə tamamlandı. Çin partizanlara təlim verərək, ABŞ silah yardım edərək Soveti məğlub etmişdilər. Leonid Brejnevin yerinə Mikhail Qarbaçovun keçməsi ilə Əfqanistandakı düşüncələr bir anda dəyişdi və Sovet ordusu geri çəkildi. Bu Sovet İttifaqının sonunu gətirən səbəblərdən biri oldu. ABŞ-da 11 sentyabr 2001 hücumlarına görə məsuliyyət daşıyanın Əl-Qaidə olduğu iddiası ilə Taliban rejiminin günahlı olduğu bildirilərək ABŞ və Əfqanistan münasibətləri pisləşdi. ABŞ bu hadisəyə görə Əfqanistana ultimatum verərək Prezident Bush Əfqanistandakı bütün Əl-Qaidə liderlərinin ABŞ-a göndərilməsini istəyirəm. Həbs edilən əcnəbilərin hamısının, o cümlədən Amerikanlıların sərbəst buraxılmasını, Əfqanistandakı xarici jurnalistlərin, diplomat və köməkçi işçilərin qorunmasını, Əfqanistandakı Əl-Qaidəyə aid düşərgələrin ABŞ nümayəndələri tərəfindən bağlanılmasını tələb edirəm, deyə qeyd etdi. Bunu yerinə gətirməyən Osama Bin Ladenə qarşı koalisiya və ABŞ liderliyində əməliyyat başlanıldı. Əməliyyat nəticəsində Bin Laden öldürülərək Əfqanistan ABŞ tərəfindən işğal edildi. Nəticədə Taliban hökumətdən uzaqlaşdırıldı. Ərazisi təxminən Fransa qədər olan Əfqanistan 2006-cı il məlumatına görə 27.657.145 nəfərdir. Əhalinin 44.6%-i 0-14 yaş arası, 52.9%-i isə 15-64 yaş arası insanlardır. Əhalinin 1000 nəfərindən 23-ü qaçqın statusundadır. Orta yaş kişilərdə 43.16, qadınlarda 43.53-dür. Müharibənin verdiyi fəsadlardan dolayı insanların sayı azalmış, son dövrlərdə isə sadəcə artmışdı. Ölkənin ən böyük şəhəri paytaxt Qabildir. Bununla yanaşı Herat, Qəndəhər və Məzar-i Şərif də tanınmış və önəmə sahib şəhərlərdir. Ölkədə ciddi dərəcədə təhsil problemi var. Əhalinin təxmini 10%-i savadlı insanlardır. Nəticə olaraq dövlətin inkişafına böyük əngəl törətməkdə və dövlət dünyanın ən kasıb dövlətləri sırasındadır.
Əfqanistanda təhsil sayəsində kişi və qadın arasında heç bir fərq qoyulmamışdır. Hər əfqan vətəndaşı təhsil hüququnda bərabər hüquqlara malikdir. 7 yaşa qədər hər bir uşağın dövlət məktəblərinə pulsuz daxil olma hüququ vardır. Əfqanistan Konstitusiyasının 43-cü maddəsinə görə dövlət məktəbləri pulsuz və ibtidai təhsil məcburidir. Ancaq Əfqanistanın uzun müddətli işğalı və ölkədəki siyasi və iqtisadi problemlər təhsil sisteminə mənfi təsir göstərdi. 2005-ci ilin məlumatına görə məktəblərdə 5 milyona yaxın uşaq təhsil almışdır. Bununla birlikdə aşağı təhsil səviyyəsi, müəllim çatışmamazlığı və dəftərxana ləvazimatı kimi səbəblərə görə arzu olunan səmərəliyi əldə etmək olmur. Buna baxmayaraq 2003-cü ildə 8500 çadırda təxminən 25.000 tələbə təhsil almışdır. Əfqanistan iqtisadiyyatı kənd təsərrüfatından və heyvandarlıqdan asılı olan bir ölkədir. 15 milyon əhalisi var. Kənd təsərrüfatının payı 80%, sənaye və servisin payı isə 10%-dir. 2005-ci ilin ixrac payına görə Əfqanistan $471 milyon ixrac etməkdədir.